Azərbaycan futbolu Rövnək Abdullayevli, Elxan Məmmədovlu dövrünün son həftəsini yaşayır. Qəlibə səslənir, amma reallıqdır. Biz bu günü nə qədər arzulamış, nə qədər gözləmişik. Azərbaycan futbolunu yerin dibinə soxmuş, böyüməsinin, inkişafının qarşısında 16 il əngəl kimi dayanmış şəxslərdən canımız qurtarır. Yalnız bir nəfər istisna olmaqla İlşad Nəsilov kimi futbolda ki, fəaliyyəti bir qara qəpiyə dəyməyən də var ki, daha bir neçə il futbolumuza faydalı ola biləcək hansısa funksionerin yerini zəbt edəcək. İlşad Nəsilov rəhmətlik Fad Musayevin 11 illik hakimiyyəti bitən kimi AFFA-da postlanan şəxslərdəndir. 2003-cü ilin dekabrında mərhum Ramiz Mirzəyevin komandasının üzvü kimi assosiasiyada peyda olub. Öz sahəsinin sadiq kadrlarından sayılır. Rus, ingilis, fars və hind dillərini bilir. Yalnız Futbolun dilinə başqa. Azərbaycan futbolunun burduğu ən böyük zərbə üzü rəhmətli Torresdən bəri xarici məşqçiləri milli komandalarımıza cəlamasıdır. Bu adam birmənalı şəkildə Azərbaycanlı məşhlərə qəbul etmir. Adı futbolun it dəftərində olmayan Velebit, Obradovic, Yurovçevic, nə bilim hansısa iç Azərbaycan millişində işləyə bilər, amma yerli mütəxəssislər yox. Nəsirov AFFA-nın gələcək hakimiyyətində də təmsil olunacağından çox güman ki, bu tendensiya yenə davam edəcək. Hakimiyyətin ən üst eşalonu ilə sıx münasibəti olduğundan bir növ toxulmazlıq statusuna malikdir. Ona görə ardıcıl 3-cü AFFA prezidentinin də komandasında yer alacaq. Afağın digər vitse-prezidentləri isə qurumun rəhbəri Rövnəq Abdullayevlə birgə yola salınır. Onlardan Rauf Əliyev 20 ildir Afada çalışır. 2004-cü ildən vitse-prezident, 2008-dən birinci vitse-prezidentdir. 2005-ci ildən Milli Məclisin deputatıdır. Amma onu bir dəfə belə parlamentdə futbolla bağlı hansısa məsələni qaldırdığını, təşəbbüslə çıxış etdiyini görmedik. Bir neçə il Əliyev Uşaq Gəncə futbol federasiyasının prezidenti oldu. 2022-ci ildən bu postda oğlu Asif Əliyev əvəzliyib. Uşaq gənclər futbolunun da vəziyyəti göz qabağında. Rauf Əliyev həm də uğursuz Berlin futbol məktəbi ideyasının müəlliflərindən biri kimi yaddaşlarda qaldı. Daha bir vitse-prezident Vaqif Sadıqov, "Futbolda futbol adamları işləməlidir", deyənləri peşman edən mənfi bir nümunə. 2014-cü ildən AFFA Məşvərə Komitəsinin sədri 2020-ci ildən qurumun vitse prezidenti həmişə ehtiyatlı mövqeyi, suyu üflərək işi məsləhət seçib. Bir dəfə cəsarət göstərib icra komitəsinin iclasında Gianni De Bias ilə ikinci dəfə müqavilə bağlanmasının əleyhinə çıxış edib. Amma bu çıxışı AFF-ın divarları arasından kənara çıxmadığına, heç kəs xəbər tutmayıb. Yalnız son aylarda AFF-dakı hakimiyyət dəyişiliğini, başqa sözlə küləyin hansı istiqamətdən əsdiyini gördüyündən, mediada milli komandada yerli məşhlərlər işləməli tezisini daha cəsarətlə və dəfələrlə təkrarlayır. Əsas odur ki, AFFA-dan Getagetdə Rövönə Qabdullayevdən xahiş minnətlə adına assosiasiyadan təqaüd alan futbol veteranlarının siyasətinə yazdıra bildi. Bu da maraqlı bir taliyə yazısıdır. Aprelin 1-i Vaqif Sadıqovun təqaüd yaşı 65 tamam olur, ertəsi gün AFFA-dakı seçkilərlə vəzifəsi ilə vidalaşır. Gələcək ən mənfi obraza Elxan Məmmədov Onu Azərbaycan futboluna ürəcə edənləri, azarkeşlər deyimələr ki, hər gün yad edirlər, hələ bundan sonra da yad edəcəklər. 2007-ci ildə Nativan Residence-dən birbaşa Azərbaycan futboluna niyə düşüb sirr olaraq qalır. Ondan bir müddət sonra Rövnəq Abdullayev Afan rəhbəri oldu və bəlkə də karyerasının ən böyük səhvini edərək külliy ixtiyarı verdi marketoloq Elxa Məmmədova. O da 15 il bərbad fəaliyyəti ilə Rövnəq Abdullayevin üzünü elə qaraltdı ki, yazdıq son illərdə futboludakı imicini H təmizləməyə çalışdı, alınmadı. Sökovanın prezidenti olaran Rəvən Əkbulla ibn futbolla nəzarət etməyə vaxtı vardı ki, yalnız maliyəni ayırırdı. İlham Məmmədov və onun Acgöz komandası da öz işində idi. 15 il ərzində futbola dövlət tərəfindən təxminən 1 milyard yarım manat vəsait ayrıldı və onun böyük hissəsi göyə sovruldu. İlham Məmmədov başqatib postuna gələndə çempionatın yüksək liqasında 14 komanda vardı, gedəndə 8 qalmışdı. Milli komanda 2008-ci ildə FIFA reytinqində 116-cı idi. 16 il keçib elə yenə həmin sıralarda sürünür. Məmmədov Affa gəlinə qədər yaradılmış və iddialı klublara çevrilmiş Xəzər-Lənkəran, Bakı, Azal, Karvan Elxan hakimiyyəti dövründə məhv oldu. Xüsusən canlı fərqlərin ahı ömür boyu ondan əl çəkməyəcək. Futbolçunu klubla yetişdirməli təzlisinə yapışıb özünü müdafiə edən Affa'nın yaratmaz səbiq baş katibi gözünün önündə o boyda Bakı futbol akademiyasının məhv olanda tükünü belə tələp etmədi. Affa da hansı daşı qaldırırdım, maşinasiyi gəlirdi. Stadionların ot örtüyünün dəyişdirilməsi, forma satışı, hətta tədbirlərdə, oyunlarda yeyib içmək məsələlərini təşkil edən ketrinx xidmətində belə Elxan Məmmədovun adı hallanırdı. Milli komandalarla gətirilən xarici məşqçilər və milləşdirilmiş oyunçuların Bakıda qalması üçün uzağa getmək lazım gəlmirdi. Elxan müəllimin Port Baku-dakı dəbdəbəli mənzilləri ən yüksək kirayə haqqı ilə onlara verilirdi. Necədirlər? Pulu xarici dillərə bu əli ilə verib, obri ilə alırdı. Həftədə bir dəfə çıxan AFFA-nın keçmiş qəzeti futbol dünyasının şişirdilmiş büdcəsi ilə 1-ci liqada bir klub saxlamaq olardı. Onun təklifi ilə klublarda yaradılan müşahidə şuraları heç bir effekt vermədi. Elxan Məmmədovun kadrolarda özünə bənzirdi. 2016-cı ildə Kəpəzin müşahidə şurasına AFFA-nın nümayəndəsi kimi göndərdiyi Mikayıl Nərmanoğlu bu gün azadlıqdadırsa, həm o, həm Elxan Məmmədov nəzir verməlidir. Elxanın mediada xüsusi qrupu vardı, indi də var. Yal verib bəslədiyi jurnalist adına ləkə olanları bir neçə il onu tənqid edənlərin üstünə qızqırdı. İndi də o jurnalistiyə təqdir sayılanlar Elxan Əhmədovun sonra özlərini satmağa növbəti təkliflərini gözləyir. Amma indi onları sözün bütün mənalarında alan yoxdur. İlham Məmmədov batırdığı Azərbaycan futbolu ilə özünü salamat imiclə qurtarmaq üçün çox çorunluqdu. Baş katibdən icraçı vitseprezident postuna keçdi. Oradan da FIFA-ya yol taparaq ölkədən işgüzar mühazirat etdi. Əvəzinə təyin olunan Sərxan Haciyev tənqidlər qarşısında xəzrləməyə çalışsa da, Haciyev daha ağıllı çıxdı və keçmiş rəhbərin qara niyyətinə özünü qurban etmədi. Baş katibi postunda olduğu 2 il ərzində Sərxan Haciyev əvəziyyə komandaları 1-ci liqadan ayırmaqla 2-ci liqaya nə yaratmaqla Azərbaycan çempionatının normal struktura saldı. İdman prinsiplərinin qorunmasını nəhayət təmin etməsi kimi müsbət addımlarla yadda qaldı. İlham Məmmədovun 15 il futbola vurduğu zərbə azmış kimi o növbəti müddətdə də Afola Postmaf kimi edildi. Ehtimal olunur ki, dekabrda FIFA-nın baş katibi Fatma Samur ilə Bakı səfərində də hakimiyyət dairələrində gələcək fəaliyyətini qaran kəlmək niyyəti güdürdü. Amma artıq yuxarılar Elxan Məmmədovun yaxşı tanıdığından ona birbaşa komanda verdilər. Rədd cavabına Məmmədov: "Ulduz filminin məşhur kolxos sədi qədrin vəziyyətindən düşdü. Sən isə indi bizim kolxostçuların sözünə qulağəsən, ay Qədir. Al əlinə çəkməni ya da başla traktorçuluğa. Bilirsə, sərdliyə Elxan Məmmədovun son ümidi Rövnəq Abdullayevin postunda qalması idi. Amma onun da ən böyük səhvi Afanı Elxan kimi adamlara etibar etməsində idi. Rövnəq Abdullayev sokakdan çıxıb artıq bütün diqqətini assosiasiyaya ayırmağa imkan tapanda isə iş işdən keçmişdi. Ona görə ümid etdiyi yuxarıdan daha bəsdir mesajını aldı. Ayana, hala görə yuxarımla nə deyəcək? Düzdür. Yuxarı öz fikrini yazı. Cavab gəldi. Budu. Ətərin, görürsən? Bir dəqiqə. <laughs> Gülümsər odişləri təhvil verib. Bakıya yol alır düşsün. <laughs> Və sən təbii fəvarişləri ilə məşğul ol. <laughs> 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 Beləliklə Aprel inkisində Azərbaycan futbolunu 16 il yaratmaş fəaliyyəti ilə inkişafdan saxlayan komanda futboldan gedir. Yəqin ki Elxan Əhmədov özü də FIFA-nın nümayəndəsi kimi öz komandasının son hesabat seçki konfransını izləyəcək. Adi hesabat seçi konfransı olsa da, inanmıram ki, orada bu sujeddə eşitdiyiniz məsələlərə Elxan Məmmədov və Rövnəq Abdullayevdən hesabat istənilsin. Bu mənim də onlar haqqında son geniş danışığımdır. Elxanın Rövnəqin qılıncının qabzəsi də kəsən vaxtda sözümüzü demişik. Bundan sonra nəsə deməyin artıq mənasızdır. Amma affal ki, bu hakimiyyət hələ uzun illər xatırlanacaq. Onların futbola vurduq yaralar hələ çox gec sağalacaq. İllərimiz gedəcək və hər dəfə də Lanətli yeral salınacaqlar. O ki qaldı yeni komandaya, onlar haqqında danışmağa hələ yetərincə vaxtımız olacaq. İlkin fikirlər oğlu xüsusilə olaraq sportinfo saytı üçün